Salam əziz YouTube kanalı izləyiciləri. Mən bugün sizinlə WhatsApp Plus'dan bir şəxsin gizlədilməsi haqqında danışacağım. Əslində mən bunun haqqında WhatsApp Plus özellikleri adlı videomda paylaşmışdım. Amma orada bəzi izləyicilərə bu tam aydın olmamışdı və bunun haqqında mənə suallar ünvanlamışdılar. Amma mən bunlara yazılı cavab vermişdim, yazılı izah etdim. Həmin şəxsin adı bu hissəyə gəldi. İndi isə nəyi izah edirdim? Əgər biz bu hissəyi gördüyünüz kimi ilk dəfə açanda bizdən kod tələb eləmişdi ki, buraya pin şəklində yaxud barmaq izi formasında kodlar yazın. Amma biz artıq o hissəyi aktivləşdirdik, orada insan gizlədik. Yaxud da gizləməsək belə biz o hissəyi aktivləşdirmişdik, oraya ilk dəfə kod qoymuşuq. Bu onu bildirir ki, biz o hissəyədən xəbərimiz var ən azından ki, burada gizli belə bir hissə var. Növbət dəfə oraya vuranda artıq bizdən oraya kod qoymağı istəmir. Sadəcə olaraq həmin hissənin açılması üçün daha əvvəldən qoyduğumuz kodun təsdiq eləməyimizi istəyir. Barmaq izi qoyduğumuz üçün barmaq izimizi təsdiqləyirik və həmin gizli hissə açılır. Bir də mənə belə bir sual vermişdi ki, həmin bunu başa düşməyən izləyicimiz ki, gizlənsə nədən bilmək olar deyəydim, belə bir şey yazmışdı. Sonra rəyini sildiyi üçün bilmirəm, tam olaraq sualı yadımda deyil. Bunu necə bilmək olar? Misal üçün, konkret şübhələndiyiniz bir şəxs var ki, saçı, misal üçün bu insanı gizləyib, əgər kontakt adını dəyişməyibsə, bu hissəyə baxa bilərsiniz. Həmin insan burada varmı? Bir də kontaktına həmin insan adını yazıb axtarış verə bilərsiniz ki, həmin ad varmı? Yox, əgər yenə ola bilər ki, həmin insan adını dəyişib kontaktına yazıbdı. O WhatsApp-da ola bilər, siz onu bilmirsiniz, gizləmiş də ola bilər. Belə yazdınız, kodunu bilmədiniz, gücü tapa bilmirsiniz ki, gizlidə insan var ya yox. Bunu da məntiqlə necə eləyə bilərsiniz ki, ən azından kimisə gizlənib gizlənməməyini bilməyiniz üçün. Kontaktdan bütün nömrələrini özünüzə ata bilərsiniz.
və onların hamısını özünüzdə kontakt edirsiniz. Sonra girir WhatsApp-da baxırsınız ki, bunlardan neçəsinin WhatsApp-ı var. Həmin WhatsApp olanları qeyd edirsiniz. Daha sonra isə həmin şübhələndiyiniz insanı WhatsApp kontaktına keçirsiniz və onun da bu hissədə olan ümumi kontaktındakı insanların adlarına baxırsınız. Tutuşdurursunuz ki, sizə düşən nömrə ilə bunun WhatsApp kontaktında olan nömrələrin hamısı eynidirmi? Əgər gizləyibsə, həmin şəxsdə say az olacaqdır. Amma siz onunla da bilə bilərsiniz ki, həmin şəxsdə olmayıb sizdə olan hansı nömrədir, hansı şəxsdirsə, demək ki, o insanın nömrəsini gizləyibdir. İnşallah ki, başa düşmüşsünüzdür. Əlimdən gələn qədər izah eləməyə çalışdım. Bu, başqa bir suallarınız da olsa videonun rəy hissəsinə yaza bilərsiniz. Bu və ya bundan daha fərqli başqa bir şeylər haqqında sual versəz, onun haqqında da video çəkərəm. Bunun üçün videoların davamlı olmanı istəyirsinizsə, videoyu bəyənib kanalıma abunə olaraq və kanalımı paylaşaraq dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın.